Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 10 tələbə faciəvi şəkildə öldü. Omanda daşqın nəticəsində 18 nəfər ölüb. Günün xəbərləri Yeni Sabah, Aza istinadla xəbər verir ki, ötən bazar günündən bəri yağan güclü yağışlar daşqına səbəb olub. Ölkənin bir çox bölgələri su altında qalıb. Oman Milli Fövqəladə Halların İdarə Edilməsi Komitəsinin verdiyi açıqlamaya görə, fəlakət nəticəsində 18 nəfər həyatını itirib. Onlardan 10 nəfər avtomobillə sürüklənən tələbələr olub. Hazırda bütün körfəz ölkələrində güclü yağışlar müşahidə olunur. Hətta Birləşmiş Ərəb Əmirliklərində son 75 ilin ən yüksək yağıntı miqdarı qeydə alınıb. Leysan yağışlarının nəticəsində uçuşların təxirə salınması, distant təhsilə keçid halları və əsl qeydə alınıb.